Gələn il istədik nəsə eləyə bilir, İzzət haqqında bir mahnı ifa elədi. Bu məlum xəstəliyə görə mən onun duet ortağımdan oxumuşdum. Onun yoldaşı Niyazın dəyişdiyinə görə. Yəni onu istəyirəm, mahnı orada təqdim olunsun. Yəni, yenə deyirəm, Allah bütün şəhidlərə rəhmət eləsin. Cəmi şəhidlərə, şəhid anaların qarşısında baş əyirik. Hətta biz onu borc bilirik ki, o hər bir şəhid unudulmağı, şəhid unudulanda ölər. Biz istəməliyik ki, şəhidlərin heç biri az da olsa yaddan çıxsın. Əgər biz bir şəhidi tanıdırıqsa, yəni bu bizim üçün çox böyük bir mağlubiyyətdir. Heç bir şəhidi unutmaq, yəni ki, nə bizə, bizimkilərə bu halda yaraşmaz. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Dinləyək mahnını, əziz sumqayıtlar. Bununla da bizim bugünkü tədbirimiz yekunlaşır. Xahiş edirəm, pandemiya qaydaları nəzərə alar. Dövlətimizin qayda qanunları var, bu qanunlardan kənara çıxmayaq. Bununla da bizim tədbirimiz yekunlaşır. Gəlsin musiqi, xod verin, xahiş edirəm. Eşitsin hamı şəhidimizin ruhu şad olsun. Var olun hər biriniz gəldiyiniz üçün. Hoş geldin gelin, izledim şehidim ağam.
Sabahlar